60-cı illərdə Zahid Şeybovun rəhbərli edəcəyi bu məktəb kiçik otaqlardan ibarət olacaqdı. 100 il öncə isə bu torpaqlardan neçə-neçə Azərbaycanlı gənc payipiyada, atlı, atsız, qori seminariyasına yol alacaqdı. Marif, təhsil harayı ilə geri qaydan bu gənclərin marifçiliyi missiyasının son modelini Zahid Şeybov, onların dil dodağını qurudan, kiçik də olsun belə kölgəlik tapa bilmədikləri səhrada, xaldan adlandırılacaq bir kənddə yaratdı. Bugün insan harmoniyasının yaratdığı təbiət, uca çinarlar, yaşıl cəmənlər və təhsil elm ocağı məktəb Xaldan kəndinin mərkəzində. 80 yaşlı Zahid müəllimin ömrünü həsr etdiyi bu məktəbə Zahid müəllimsiz gəldi. Azacıq nasazlayıb dedilər. Məktəbdə yaradılan səliqə səhman, ucalıq, gürur, hər dəfə yol kənarlarında reklamlarını gördüyümüz özəl türk, İngiliz, Amerikan məktəbləri bugün hər bir ata-ana üçün önəm daşıyır. Övladlarımızı onların ciddi cəhlə açdıqları bu məktəblərə aparırıq ki, daha yaxşı təhsil alsınlar, gələcəklərini qura bilsinlər. Övladlarınızın tərbiyəsini qulunuza versəz, sizin iki qulunuz olacaq, deyərdilər atalar. Zahid Şeybovun ömrünü həsr etdiyi məktəb modelini niyə yaddaşımızdan sildik, niyə, bilmirik. Biz çox şad olduq sizlə görüşdük. Bu bizə gələydi. İndiki zamanda bizim bir ziyalı olaraq, bir təhsil işçisi olaraq, bir nəğməkar olaraq mən sizlə görüşüm. Mənim həyatımda o içindən gələn bir haray oldu. Çox sevindim. Sizin bu məktəbin rəhbərliyi, Allah onun canına dəyməsin, xalqımızın örnək olan bir yeridir. Zahid müəllim xalqımızın mənəvi tərbiyəsində bir abidədir bizim üçün, bir mifləşmiş bir insandır. Biz körpə vaxtımızdan onun tədris metodikasından tanışaq. Nə yaxşı ki, elə o dövrdə də, bu dövrdə də Zahid müəllim kimi gözəl bir insana dövlətimizin də böyük qayğısı olub, böyük hörmət və ehtiramı olub, bu gün də var, sabah olacaq. Çünki bizim təhsil sistemində bugün Zahid müəllim kimlərdən çox say baxımından az şəxsiyyətlərimiz var. Ona görə bizim hamımızın borcumuzdur ki, onun qoyduğu o təhsil metodikası öz inkişafından bir anda geri dönüb durmasın. Biz təcili olaraq ya fizika, ya riyaziyyatla məşğul olmalıyıq, ya da rus dilini öyrənməliyik. Merit proqramı 15 il davam etdi. Rus gəmilərinin kosmosu fəhti Amerikanı şoka salmışdı. Ancaq Amerikanlar bu şokdan qalib kimi çıxdılar. Merit əsas ideya olaraq, ideyalar dünyasına giriş idi. Elmin sevinç duyğularını yaşamaq, kitab, elm, laboratoriyalar, çətin intellektual dünyaya gedən uğurlar idi. Dövlət test yolu ilə 600 min, onların içərisindən 35 min uşağı xüsusi məktəblərə cəlb edirdi. Vacib faktorlardan biri də bu uşaqların bilik dünyasına tam yiyələnmək, düşünmək bacarığını mənimsəmək, çevik beyinə malik olmaq üçün formalaşdırmaq idi. Merit dahi axtarışı deyildi. Lazım olanı tapmaq idi. Əsas məqsəd isə təbiətin bəxş etdiyi nadir talantı itirməmək idi. 60-cı illər Amerikası məhz bu yolla dirçəldi. Can, ey təhsilimizin dayağı, millətimizin axsaqqalı, təhsilimizin axsaqqalı. Ey musiqimizin dahisi. Çox sağ olun. Çox sağ olun. Mən körpə vaxtından sizin aşığınızam. Mənə Allah qalı nəsib elədi ki, bu yaşımda sizlə görüşdüm. Qənimətdir. Qənimətdir. Mənim əgər imkanım olsaydı, Allah məni 4 yaşına, 5 yaşına endirə bilsəydi, təzədən gəlib bu məktəbdə təhsilmək başlayardım. Mənim canım, səni mən görmək üçün dünyə boyu gəzməliydim. Mən özüm, mənim borcum idi sizin ayağınıza gəlmək. Mənəvi borcumuzdur ki, sizi başa çıxar. Biz sizin tövsiyələrinizlə, sizin işgüzarlığınızlə tərbiyə almışıq, böyümüşük. Bizim üçün örnək olası bir axsaqqalsınız. Millətə, təhsilə, cəmiyyətə, ictimai mövqeylə həmişə örnək olmuşsunuz. Biz sizi eşçili vaxtından seyredirik. Qəlbimizdə hər bir ağıllı, düşüncəli insanın qəlbində sizin heykəliniz var. Çox sağ olun. Sizin heykəliniz var. Siz buna sevinin və əmin olun. Əmin olun ki, mən bir nəğməkar kimi olan hamısını sizə layiq ünvanda bunu söyləyirəm.
sizin doğmaca ünvanınızda, ocağınızda bunu size söyleyirəm. Çok şad oldum. Çok, ben göylər kadar şad oldum canım. Ve Natiq bala da... Natiq deyəndə canını gəlin, ben mahtar kaldım. Zorafi mənada Azərbaycan xınalıqdan, o ucalıqdan başlayır. Ama mənəvi mənada Azərbaycan sizlerden başlayır. Onun için yani ikinci veriliş sizin kapınıza geldi. Yani Azərbaycan doğrudan da sizden başlayır. Ve bundan sonraki Azərbaycanı qurmaq istəyir isə sizin qabağınızda, sizin əlinizi öpməliyik. Sizin ictimai mövqeyinizdən başlayır. Çox sağ olun, minnətdaram sizə. Var olun, sağ olun. Sizin... Bu... Çünki canarı məni el elədi ki... Elə bir girən ki, geri bir dünyaya gətirdi. Sağ olun, sağ olun. Siz bir daha öz böyüklüğünüzü təsdiqləyirsiniz. Sizin o məntiqli görünüşünüz, sizin o məntiqli çıxışlarınız mənim qulağımda indi də o səbətlər baxdı. Sizin o tribunadakı çıxışlarınız bir məktəbli olaraq mənim indi də zehnimdə, mənim təfəkkürümdə dolanır. Bizim mənəvi haqqımız çatmaz biz sizi başa çıxmayaq, sizdən neysə öyrənməyək, sizi yada salmayaq. O cinayət olardı, o bizim mənəvi qəbahətimiz sayılardı. Buna görə Allah sizin canınıza dəyməsin.